Salam bütün türk millətinə. Ermənistanın Nüfuz Naziri Paşinyan İrənə səfər edən zaman Ararat klubunda bir dənə plakart çıxartdılar, Qarabağ Ermənistanındır. Və bu qəziyyəyə etiraz eləmək üçün Təbrizin Səhənd stadionunda Azərbaycanın müqəddəs bayrağını çıxartmaq üçün bir ay 10 gün həbsdə oldum. Ondan sonra şərti azad oldum. Hər həftənin çarşənbə günü imza etməyə gələr gedərdim. Dərhal hazır ölkəni tərk eləmişəm və istəyirəm bu bir ay 10 gündə ki, nəzir işgəncə olmuşam, onları bir ləzə görsədim. Bu mənim vəziyyətimdir ki, nəzir işgəncə olmuşam və istəyirəm bu rejimin əsli üzrünü görsədim bir ləzə. Və axırda istəyirəm Turan TV-nin web saytından və məni dünyaya göstərmək üçün təşəkkür edirəm. Yaşasın Azərbaycan.